Aprelin 13-də Ermənistanın Qafan rayonunda saxlanmış ikinci Azərbaycan əskəri Ermənistanın Milli Təhlükəsizlik Xidmətinə verilib. Bu barədə Azadlıq Radiosunun erməni xidmətinə Ermənistanın Daxili İşlər Nazirliyindən məlumat verilib. Aprelin 13-də Siyanda saxlanan birinci Azərbaycanlının da Ermənistanın Milli Təhlükəsizlik Nazirliyində olduğu bildirilir. Mənbə yazır ki, Ermənistanın Milli Təhlükəsizlik Xidməti hələlik Azərbaycan əskərləri ilə bağlı heç bir məlumat vermir. Sərhədin qanunsuz kesilməsi faktı ilə bağlı cinayət işinin başlanıb-başlanmaması da aydın deyil. Qafanda 2-ci Azərbaycan əskərini Ağvani kəndindən olan Meşəbəyi Ara Suqasiyan Azanan kəndi yaxınlığında maşınla yoldan ötərkən aşkar eləyib. Maşınla gedəndə yolun qırağında bir adam gördüm. Həyat yoldaşım da yanımda idi. Sonra geri döndüm və fikirləşdim ki, bu həmin Azərbaycanlı ola bilər. Əvvəlcə İranlı olduğunu dedi. Mən isə dedim ki, nə İranlı? Məndə sənin foton var. Foto şəkili çıxarıb göstərdim ki, bu sənsən. Dedi ki, hə, mənəm. Qaçmaq istədi, amma onu tutdum. Orada başqa uşaqlar da var idi. Birlikdə onu maşının kapotuna sıxdıq. Uşaqlardan biri kəndir gətirdi, əllərini bağladıq. Həyat yoldaşıma dedim ki, polis çağırsın, gəlib aparsınlar. Üstündən patron tapdıq. Əlində vintaçan, həmçinin dəftərçəsi var idi. Üstündən güllə də çıxdı, amma silahı yox idi. Telefon görmədim. Götürüb qafana apardılar. Ermənistanda gəzən bəzi şayələrə görə bu ərəfələrdə öldürülmüş qafandakı Zəngəzur mis zavodunun mühafizəçisinin telefonu həmin əskərin üstündən çıxıb. Amma Ermənistanın hüquq mühafizə orqanları bu məlumatı rəsmi olaraq təsdiqləməyiblər. Həmçinin qafanda tutulan əskərin Siyanda saxlanmış 1-ci Azərbaycan əskəri ilə bir yerdə olub olmaması da hələlik bilinmir. Aprelin 13-də internet saytlarında yayılmış videoda qafanda saxlanan Azərbaycan əskərinin döyüldüyü görünür. Azərbaycanın Xarici İşlər Nazirliyi bəyanat yayaraq bunu kəskin pisləyib və bildirib ki, əsrə işgəncə verilməsi beynəlxalq humanitar hüquqa zidd və tamamilə qəbul edilməzdir. Bu, beynəlxalq səviyyədə kəskin pislənməlidir. Azərbaycanın Baş Prokurorluğunda isə faqla bağlı cinayət işi başlanıb. Birləşmiş Ştatlar, Böyük Britaniya, Avropa Birliyi rəsmiləri, habilə ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosu Azərbaycan əskərinə qarşı pis rəftarla bağlı yayılmış videodan narahatlıq bildirib, bütün məhbuslarla beynəlxalq humanitar qaydalara uyğun davranılmasının vacibliyini vurğulayıblar. Rəsmi Bakı elə ilk günlərdən bəyan edib ki, Azərbaycan əskərləri Ermənistan ərazisinə çətin hava şəraitində azaraq keçiblər.